dənizdə yaman suyuq var. Mən orada gəncliyimi hədər vermişim. Pəncərənin önündə bircə gül var. Elə bil dünyanın gülünü dərmişim. Mənasız deyil ki, əslində heç. Səninlə qəm-kədər boş biçar idi. Əgər deyirdimsə sənin xətrinə, bil həmin gecələr ahuzar idi. Sizin məhliyə yeni bir ad qoymuşam. Düz girəcəkdə bircə söz çizmişam. Həyatda yaşamaq gözəldir amma, bu sənsizlik çıxdı mənim axırma. Bu kisələr, məhlələr yadlaşır mənə. Bir vaxt bu yerlərdən ötüb keçərdik. İndi sağlama qalıbdır sənə. Bir vaxt nə gözəl deyib gülərdik. Bütün şairlər yazdı yoruldu. Mən yetim hələ də dayana bilmirəm. Onlar sevgisindən yazda dayandı. Mən sənin sevgini onu da bilmirəm. Mən sənin sevgini onu da bilmirəm.